səhifədən davam edəcək olar. 150-ci səhifədən B variantıdır bu. Choose the correct sentence. Doğru cümlələr seçin. The Japanese work much. Yaponlar çox işləyir deməkdir. Cəmdir, feildir, cəmdir, düzdür. Şuxala, burada bir kəs, bir fərq yoxdur. The poor aren't able to solve their problems themselves. Bu da düzdür, şuxala. Kasıblar həll eləyə bilmirlər problemlərini. Bu da düzdür. Bir ilə iki düz olacaq. Yevanidə, amma baxaq görək, üçdə səhvləyin nədir? The homeless, evsizlər deməkdir. Is yox, are olması lazım idi. A lot of progress şuxala sayılmır. Təkdə have yox, has olması lazım idi. Y variantı doğru oldu burada. A carnage, A carnage was an intelligent man. An intelligent man who wanted libraries to be available to everybody. E variantı burada da olacaq uşaqlar. Yəni bu A variantını izləyənlər yadında saxlasınlar. Yadlarına gəlir yəqin ki. Orada da bənzəridir. Libraries cəm olduğuna görə qarşısında bir artikl qoya bilmərik. Burada isə intelligent man sayılan tək olduğuna görə də qarşısına qeyri-müəyyənli artikl qoyduq. Qeyri-müəyyənli artikldən sonra sayılan tək gəlir bildik. Carnage ağıllı kişi idi. Kim ki istəyirdi? Kitabxanalar hər kəs üçün açıq olsun. Burada da sinonimlər tapacaq. Voluntary, könüllü, victim, qurban. Sinonim deyil. Supersonic, faster than sound. Supersonic uşaqlar səsdən sürətliyə deyirlər. İki düzdür. Holy, sacred, ikisi də müqəddəs sözüdür bu. Holy də, sacred də, ikisi də müqəddəs də. İki, üç. Tremendous, möhtəşəm. Affordable, pulla alına bilən. Bunlar sinonim deyirlər amma. Bunları çıxaq. Holy, iki, üç. B variantı. Choose the correct variant. Ateşşah is not far from Baku. Ateşşah Bakıdan uzaq deyil. It is a sacred place. Bu müqəddəs yerdir. It is a sacred place. Its earliest construction. Onun erkən inşaatı. O da olacaq C bəndi. Ateşşah Bakının yaxınlığındadır. Onun ilkin inşaatı 1810-da olubdur. Oldu C bəndi. Did a carnage donate? Burada uşaqlar money sayılmırsa, sayılmayanlar, cəmlərlə işləmənləri çıxdım. Elotdan sonra isim gəlməz. E variantı qaldı. Yəni, burada da hamısı E variantı olacaq doğruca. 6-ya baxaq. My children and I helped needy children who from famine, who suffer. Needy people, children cəmdə uşaqlar suffers olmaz. D bənd olsun, ikisi də eyni zamanda olsun. Mənim dostum və mən qərar verdik, kömək edək ehtiyacı olan insanlara, uşaqlara kim ki əziyyət çəkirdi famine, aclıqdan. Suffer from əziyyət çəkmək, famine, aclıq deməkdir. 7-yə baxaq, passive voice, məhkum növü seçəcəyik. Has done məhkum növü deyil, getdi. Were glad, were-dən sonra page gəlməlidir, bu da getdi. Were sent, uşaqlar bu passive voice, bu cəbəndir, doğru cavabdır. Had been page lazımdır passive üçün. Are page lazımdır passive üçün. Onlar da səhvdə çıxdıq. Qaldı C variantı. 8-ə baxaq. The homeless can afford housing, can't afford housing. Yəni, evsizlər afford uşaqlar pulla almağa gücü çatmaq deməkdir. Evsizlər pulla almağa gücü çatmır, yəni gücləri çatmır ev almağa ya da evdə qalmağa. Onlar küçədə qalmalıdırlar. 3, aren't able, have to. 3, 5 doğrudur uşaqlar. Ala bilmirlər, ona görə də evdə, küçədə qalmalıdırlar. Amma xoşbəxtlikdən Azərbaycanda o qədər də çox evsiz yoxdur. Bütün İngiltərədə hər 100 adamdan biri küçədə qalanlardır. Küçədə qalırlar, yəni evləri yoxdur, gedib küçələrdə yaşayırlar. 9. You can stay here, your dormitory is clean, because... Ya da until 2 ilə 5 deyək uşaqlar. Tərcüməsini izləyək. Sən qala bilərsən burada,
sənin yataqxanan təmiz olana qədər, əgər sənin yataqxanan təmiz deyilsə, 2 ilə 5 düz oldu. 10-cu testə baxaq. Is UNESCO located? UNESCO yerləşir harada? Where is UNESCO located? Bir ədədir. Is the aim of raising money? Məqsədi What is the aim of raising money? Raising money? Pul yığmağın məqsədi nədir? B. Yəni məqsədiniz nədir? Do you want to help the needy? Why do you want to help the needy? Sən nəyə görə ehtiyacı olanlara kömək eləmək istəyirsən? Onu da Y olsun. 1-ə D, 2-ə B, 3-ə Y.